Kərbəla, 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 Kərbəla. Bu gecə olsa kömək, aləmi yoxdan yaradan, möcüzə nəzmə çəkərdim mən əbəl fəzl ağadan. Fərqi yoxdur ağanı, kim necə səslər haradan, odur hacət qapısı, xəstələrə eylər əlac, özü Allah onu zülmətlərə bəxş etdi sirac. Elə qeyrətdə bəşər gəlməyəcək dünyaya, ölənəycən elədi xidmət halı zəhraya, kim təvəssül qıla eşqi ilə həmən mövlaya, yəqinəm dərdə dəva var, əli boş gedməyəcək, kim kişək qeyləsə Allahına xoş gedməyəcək. Bir vilayətdə əbəl fəzli sevən kəs var idi, bir əməllə ağası Əbbasa çox oxşar idi, əməlin tərk eləməzdi, buna adətkar idi, hər məhərrəm qoşulub yar vəfadarilərə, məşqi çiynində su paylardı əzadarilərə. Nə bəla gəlsə ona səbr eləyən insanmış, həm aza, həm də çoxa şükr eləyən insanmış, cəmi bir dərdi üçün fikr eləyən insanmış. Kişinin evdə məriz vardı bir oğlan uşağı, anadan gəlmə dalıcan sürünərmiş ayağı. El bə el gəzdi ata, çöldə həkim ünvanı, necə dərman dedilər, aldı həmən dərmanı. Büsbütün müflüc olub, büsbütün müflüc olub, yetdi sona imkanı, yenə də çarə tapan olmadı naxoş uşağa, o səbəb məhkum olubdur neçə ildir yatağa. Əl-qərəz, il dolanıb, mavsəmi matəm gəldi, Hüseyn eşqi ilə yanan qəlbilərə qəm gəldi, keçdi zilhiccə ayı, mahi məhərrəm gəldi, yenə məşkin götürüb məşkinə su doldurdu, eləyib səcdəyi şükrü cənamazdan durdu. Məşkini çiyninə saldı, özünə verdi təkan, qədəmin atdı ki, çıxsın çölə o ruhi rəvan, elə bir nalə sızıltı səsi gəldi o zaman, çöndü baxsın ki, bu nə, qəlbidir eşqlə döyünür, gördü naxoş balası sinəsi üstə sürünür. Balasın gördü elə, əlləri düşdü yanına, ağlıya ağlıya övladını sıxdı canına, dedi oğlum, özüvi atma bu dərd karvanına, bu qədər ağlama gəl, gözlərivə qurban olun, nə sözüm var, de mənə, sözlərivə qurban olun. Ata, neyniyim ki, belə yazmışdı yazan taleyimi, geymişəm sübhü çağından bu qara köynəyimi, mənə gər versin icazə, deyərəm istəyimi. Bu gecə qoyma qalım evdə məni tək tana, məni də sinə vuranlarla apar meydana. Deyərəm şeirimin ardın, ağamız etsə kömək.
belə bir hadisiyə ta beləməz çərxi fələk, nə dedi bəs ata övlada cavabında görək? Dedi oğlum, belə sözlərlə utandırma məni, atan onsuz da xəcalət dedi, yandırma məni. Əli qaraz, son qoyulub evdə bəla məclisinə, tutdular üz yəni şahi şühəda məclisinə, çatdılar bir qısa müddətdə əza məclisinə. Gördülər, Ali Əba ətrini məclis qoxuyur, Rozaxan cuşa gəlib, Rozeyi Əbba soxuyur. Ucadan söylədi, gəldim ağacan məhzərvə, qurbanam nəhri fəratda kəsilən əllərvə, bu gecə çarə əgər eyləməsə nökərvə, and ola öz canıva, məşki iki parçalaram, daha mən mahı məhərrəmdə su da paylamaram. Bu sözə göz yaşına batdı bütün əhl-i əza, yıxılıb minbərə naxoş balasın etdi dua. O qədər ağladı, axır özü qəşş etdi ata, məclisin xuddamı bir fasilə elan etdi. Hərə öz mənzilinə qəlbi pərişan getdi. Bağlı qalmaz nökərin dərdinə hacət qapısı, açılıbdır gecənin yarısı rəhmət qapısı. Görsənir naxoş uşağa o kəramət qapısı, artıq hiss elədi röya qutarıb yar gəlir, nökərin görməyə qeyrətli ələmdar gəlir. Baxışından görürəm ki, nə gözəl simasən, olmaya şiyələrin səslədiyi mövlasən, Hüsənin qızlarına su gətirən səhqasən. Ağacan, mən dediyim Həzrətül Əbbas sənə gər, Allahın izni ilə nökərvə eylə nəzər. Ağlama haluva, halunda xəbərdaram mən, Atova söylə gəlib Əbbas ələmdaram mən, sənə Allah verəcək çarə ümidvaram mən. Başıvı lalə kimi salmasın önlən aşağı, ya Əli de, Əlivi qoy düzüvə dur ayağa. Daha durdun ayağa, qəmli aton göynəməsin, amma çatdır atova bir də belə eyləməsin, daha su paylamaram kəlməsini söyləməsin, söz xanımlar xanımı Fatimiyə təsir edib, ağlayıb pərdəyi qeybətdə xanım huş gedib. Ağacan, var evimin bir Əli Əkbər nökəri, doğulandan ələ yağında var əksi əgəri, ona da qanlı gözündən əgər etsən nəzəri, hətta ölsəm olaram bəxtəvərim bəxtəvəri, yazılar başdaşıma öldü yəbəl fəz nökəri. Dəri zəhrada cavan ömrümü pir eyləmişəm, nəfsimi eşq ilə əqlimdə əsir eyləmişəm. Ağama 7 şeir dildə nəzir eyləmişəm. Axı hacət qapısı sənsən ağa, harə gedim? Elşənəm, ver balamın dərdinə sən çarə gedim. Elşənəm, ver balamın dərdinə sən çarə gedim.